Xüsusi karantin rejimi şəraitində Gədəbəy rayonu ərazisində gündəlik olaraq təmizlik, dezinfeksiya və maarifləndirmə işləri davam etdirilir. Şəhərin küçələrində, avtomobil yollarında və dayanacaqlarda, səkkilərdə, parklarda, sahibkarlıq obyektlərində gündəlik təmizləmə işləri görülür və mütəmadi dezinfeksiya aparılır. Rayon ərazisində fəaliyyətinə icazə verilmiş ticarət və xidmət obyektlərində, apteklərdə, bankomatların yerləşdiyi ərazilərdə, kənd təsərrüfatı məhsullarının satışının təşkil olunduğu yerlərdə sanitar gigiyena normalarına riayət olunmasına diqqət yetirilir. Əhalinin epidemiya yoluxmasının qarşısının alınması üçün ictimai yerlərdə istifadə olunan bütün əşyalar, qurğular təmizlənir və dezinfeksiya olunur. Verilən tapşırıqların icrasının təmin edilməsi, təhlükənin qarşısının alınması, profilaktik və təxirə salınmaz tədbirlərin operativ həyata keçirilməsi məqsədi ilə Gədəbəy rayon icra hakimiyyəti yanında operativ qərargah fasiləsiz rejimdə fəaliyyət göstərir. Rayon polis şöbəsinin əməkdaşları ilə birlikdə rayon ərazisində maarifləndirmə işləri aparılır. Nazirlər kabineti yanında yaradılmış operativ qərargahın tövsiyələrinə əməl etmələrinə çağırırlar. Rayon polis şöbəsinin əməkdaşları ilə birlikdə rayon ərazisində maarifləndirmə işləri aparılır. Rayon sakinlərini Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın tövsiyələrinə əməl etmələrinə çağırırlar. Qeyd edək ki, rayonda maarifləndirmə və dezinfeksiya tədbirləri davam etdiriləcək. Kamran Əfkifaralı, Cabir Məmmədov, Səs TV, Gədəbəy. Ciddi zərurət olmadan küçəyə çıxmamağınız tövsiyə olunur.